Bəli, dost olublar. Aralandı, problem zad olmayıb. Nə səbəbi görürsə aralandı, problem yaranıb. İndi bilmirəm başın nə isə deyib qızına, bunun qızı nə isə deyib buna, nə deməyib. Aralandı, problem yaranıb, yumurta zad sındırıb başında. Müəllimin alnını təhqir olunan sözlər zadlar yazıb. Boğdu. Bəli, məktəbi bir gedib, əvvəl gedirdilər, bir gəlirdilər. Aralandı, heç bir şey olmayıb. Birdən-birə aralandı, nə isə şey olub. Bəs zorakılığa məruz qalan qız necə idi? Onun xasiyyəti necə idi? Davranışları necə idi? Davranışları sakit qız olub. Həmişə məhəllədə uşaqlarla oynayar, zad eləyər, əylənər. Bu səbəbi görə nə isə bu qızı təhqir eləyiblər. Qız da saçını kəsiblər, təhqir olunmuş sözlərlə. Valideynlər bilməm də kimi şikayət eləyib, kimi əlimi, bundan məlumatım yoxdur. Boğdur.